Tamaşaçılarımı salamlayıram. Bugün görüşünüzə fərqli bir formatda gəlmişik. Maraqlı söhbətimiz olacaq. İnşallah. Qonağım Şahin bəy və Natiq bəydir. Şahin bəy, özünüzü təqdim edin, zəhmət olmasa. Zəhmət yox, xoşdur. Hər birinizin axşamı xeyir. Qədim və gözəl Gəncə şəhərindən hər birinizi salamlayıram, bizə yaxında, uzaqda baxan hər bir kəsin. Cüməniz mübarək olsun hamının. O cümlədən də bugün Milli Ordu günüdür. Bu orduda hamını təbrik eləmirəm. Kimin ki bu ordunun quruculuğunda əziyyəti olubsa, varsa və bu ordunu kim sevirsə ürəkdən. O Elçin Xəzərin bir sözü var, deyir, dildə Allah deyib, ürəyində şeytana yer verənlərə yox. Yəni ürəyində də Azərbaycanı və Azərbaycan ordusunu sevənlərin hamısının bayramını təbrik edirəm. Özüm haqqında mən vətənpərvər bir ailədə anadan olmuşam. Atam Polkovnik Leytenant Hüseynov Gülməmməd Əliverdi oğlu. Uzun müddət hərbidə kadrovi zabit, sonra pensiyaya çıxandan sonra, istifaya çıxandan sonra vətənimizin ağır günündə o da bir yana qalmadı və Toğuz Gədəbəy istiqamətində və Başkənd alınmasında atamla başqa iki nəfər, atam da üçüncü nəfər, yəni planı əməliyyatı tərtib edən yəni üç nəfər olub, biri də mənim atam olub. Mən isə, daha doğrusu qardaşım isə ikinci qrup əlildi, o Kəlbəcər Ağdərə istiqamətində vuruşub. Mən isə Ağdam Ağdərə və Ağdam Əsgən istiqamətlərində vuruşmuşam. Bunu niyə görə dedim? Dedim ki, yəni biz üçümüz evdə üç kişi, yəni hamımız tamam müxtəlif istiqamətləri, yəni ki, heç bir-birimizin qoltuğun altında sığınmamışıq. Müxtəlif istiqamətlərdə vuruşmuşuq. Beş kəndən alınmasında iştirak eləmişəm. Ondan sonra nə deyim sizə? Döyüş, ən birinci döyüşümüz olub Ağdamın Güllüzə kəndində bir Gəncə rotası var idi. Biz ora yerləşdik. Mən könüllü getmişəm. Orada biz Daşlı Binələr kəndini alınandan sonra, demək bu təxminən oldu iyun ayının 12-sində, 92-ci ildə. 15-də də rəhmətlik Çingiz Mustafayev bizim milli qəhrəman, Allah ona qəni-qəni rəhmət eləsin, onun timsalında da bütün şəhidlərimizə. O həmən günü də onda möhkəm hücum olmuşdu ermənilər tərəfindən. Biz də bir növ podkripleniya deyirlər də, yəni köməyə getmişdik. Və o müddətə kimi orada olduq ki, sonra bizim demək, bu ayrı bir temadır. Bizim Rəhim Qaziyev, o vaxtki müdafiə naziri, biz orada demək 82 nəfər Gəncə rotasıydı, 31 nəfər də Xocalı uşaqları. Əlində onlardan baxıb eşidən varsa, onlar da səs versinlər. Demək, cəmi bu 112-13 nəfər, biz o kəndi, məsələn, Aranzəmin kəndini tamamilə biz yüksəliləri, bu biz tutub saxlayırdıq. Bizi çıxardıb yerimizə Neftçala uşaqları gətirdilər, Neftçaladan olan uşaqlar 18-19 yaşında, 238 nəfər. Və biz də fikirləşdik ki, yəqin ki, bu adətən hərbidə olan şeydir, bu peridislokasiya deyirlər də, biz yenidən qüvvələri. Biz də 2 günlük bizə evə istirahətə buraxdılar, elə evə 2 günlük, 2-ci günlük Şəmsən Azamanlı elənlədi ki, bütün həmən o mövqələr, həmən bütün o kəndlər, yəni Naxçıvan, Pircamal, Aranzəmin, bunlar hamısı getdi. Çünki mən belə illərlə oturub atamla, atam yüksək rütbəli zabitdir və onun dostları ilə oturub qənaətə gəlmiş ki, bu şüuru şəkildə bu səhv ola bilməz. Çünki bu təkcə bu istiqamətdə olmuyor ki, deyəsən bu istiqamətdə olub. Bu olub Ağdərə istiqamətində də olub, Goranbo istiqamətində də olub. Yəni bu şeylər demək həm də mən şəxsən onu hesab edirəm ki, bu ümumiyyətlə kadrovi zabitlərə bu böyük bir təhqirdir ki, onun müdafiə naziri nətərdir, mülki şəxsi olsa. Çünki bilirsiniz, biri alman dilində danışır, biri fransız dilində. Bunlar bir-birini başa düşməyən bir şeylərdir. Ondan sonra onu demək istəyirəm ki, demək bir də bu mən qayıtmaq istəyirəm, ən çox mən narahat eləyən bu axır vaxtlarda yaman gündəmi zəbd edib bu 92-93-cü hadisə, ələ xüsusdə ki, bu 4 gün burada mən demək Qurban Məmmədovun da kanalında da baxmışam. Mən ümumiyyətlə hamını izləyirəm. Amma hansı kanallar ki, görürəm ki, kobud kanallar olanda belə
təhqiramiz ifadəli olanda ən yaxşıdakı söyüş olan bir ümumiyyətlə şey mən tərcih edirəm. Dəxli yox, lap düşmən də olsa söysə mən çıxıram oradan, çünki o söyüşlə hər hansı bir problemi həll edəmək olmaz. Demək orada demək hamı düşür üstünə ki Sürət Hüseynovu. Sürət, mən bəri başdan deyim ki, mənim əslim köküm var. Mənim əslim köküm Quba-Xaçmaz bölgəsindədir. Yəni Gəncəli deyiləm, Gəncə bölgəsindən elə bir əlaqəm yoxdur ki, deyəsən kim nəzər burada qohumluq bağım var. Xeyr. Onu deyə bilərəm ki, Sürət Hüseynovu bilirsiniz, tək Sürət Hüseynov yox. Kimin bu ümumiyyətlə o vaxtki dövrdə haqqı varsa onu danmaq bu haramzadalıq. Bu naşükürlükdür, nankorluqdur. Çünki mən o vaxt görmüşəm, mənim Sürət Hüseynovun elə bəli mövqəsi olur ki, mən ona məsəl üçün dəstəkləməmişəm. Bu mənim bir özümün subyektiv fikrim olub və sonralar da görsəlib ki, bəli, insandır da, hamı sərfləndir. Məsələn, çox adam deyir ki, Sürət Hüseynov gərək onu belirləməyədir. Açı, bax, elə bir ki, bugündür, elə bugün müharibə başlayır. Sən də bir qeyrətli oğlan kimi yığmısan ətrafına 5-6 batalyonu, istəyirsən ki, bu vətən uğrunda bu qoymayasın ermənilər torpağına gəlir. Burada insan səhv də eləyə bilər. Bu adam hərbçi deyil. Bu hələ sağ ol. Buna bəzən deyirlər ki, məsəl üçün, biznesmendir, məsələn, gəri qoşuq. Əgər hərbçilər var idisa, yəni elə potensial insanlar var idisa, gələrdilər. O da ona belə rəhbərdir ki, yığdı başı çıxan o komandir batalyonları. Hamısı da özləri də ona, o ərəblər deməli, beyət gətirdi. Yəni, dedilər ki, qardaş, sən bizə başçılıq elə, sən bizə təhcizat elə. Bilirsiniz, bu ümumiyyətlə, bu təhcizat, müharibəni təhcizatsız mümkün deyil udmaq. Bir dəfə, məsəl üçün, sən, deyək ki, bir sənə verdilər 10-15 maqazin, sənə verdilər nə qədər silah, sən bunu attın, xərclədin, yarım saatdan sonra sən heç bir silahın yoxdur. Bunu təhcizat edən oğlan lazımdır. O da bu adam, bu insan idi də. Pulundan da keçmirdi, nüfuzundan da keçmirdi, tapdığı şeylərdən. İndi bunu deyirlər, indi deyirlər ki, bəs bu qiyam edib. İndi gəlin belə bir nətər deyirək, bir paralel aparaq. Hamımızın, şəxsən mənim böyük hiddətimə səbəb olub, mənim də öz kanalım var, mən orada da bunları işıqlandırmışam. Məsəl üçün, o ki, insanlar ki, öz hiddətini, zibil paketləri ki, polislərin, hansı ki, onları polis deməyə mən şəxsən dilim gəlmir. Çünki onlar polis kimi özünü aparmırlar, onlar özlərini quldurlar, o nağılarda oxuduğunuz quldurlar kimi özlərini aparırlar. Həmən o paketləri aparmırlar, gəlib insanları terrorist kimi, narkaron kimi gəlib pastelindən, səssiz-səmirsiz belə çox biabırcasına aparırlar, düzdürmü? Hamımız necə hiddətləndirdik? İndi yaxşı, bu insanın bu boyda əməyin qabağında, bu boyda bu milli ordu üçün eləməyin qarşısında gəlib hələ bunu evini gülləbaran eləyələr. Bunun atası, bizim elimizin bir mentaliteti var, adəti var. Bunun atasının hüzuru qurtarmamış, buna qarşı belə bu qədər qəsirə. Bu hələ yaxşı adamdır ki, şəxsən mən bəlkə də onun yerinə olsaydım, bəlkə də daha radikal hərəkətlər edərdim. Amma o neynədi? Bizim də düzdə o vaxt belə bir jestlərimiz oldu ki, biz o adamlara qoşulmadıq hər iki tərəfdən, yəni hökumət qüvvələri tərəfindən də ya Sürət bəyin tərəfindən qoşulmadıq. Amma biz onu eləyə bildik ki, bu hökumət qüvvələrinə də bu Sürət bəyin yanında olan uşaqlara da yəni yalvarırdıq ki, yəni güllə atmayın, bir-birinizə çalışın, sözlə, söhbətlə bu məsələni yat-yut edin. Yəni şəxsən hesab edirəm ki, bizim böyük əməyimiz oldu ki, əlavə orada qan axıdılmadı. Yəni bu insan da bunu gələndən sonra bunun yanına kim gəlmədi ki? Heydər Əliyevdən tutmuş, Rəhim Qazıyevdən tutmuş, Milli Məclisin deputatlarını tutmuş da hər şeydə nətər deyir o kalibirdə insanlar bəli gəlib getdilər. Bu insanı, belə mən deyərdim ki, belə deyək də, ağılını uğradılar ki, sən gəl Bakıya, hakimiyyətə gəl. Mən şəxsən onu biləndə, mən sizə də onu biz komentariyada yazandı. Mən orada da bildirmişdim ki, mən şəxsən Sürət bəyə dedim ki, yəni təklif kimi, mən ona qədər Sürət bəyə ilə tanışdığım yox idi. Sadəcə olaraq o yeri gəncəllər bilər, o xanbağı deyirik, onun üstündə bir hərbi hissə vardı. Onun qarşısında mən dedim ki, Bakıya getməyin. Çünki birincisi, o dönəmdə nüfuzlu adam hərbi sahədə oydu. İkinci tərəfdən də ki, mən belə fikirləşirdim ki, birinci Qarabağ məsələni həll eləmək lazımdır. Sonra Bakıda onsuz da hökumət çürümüşdür. Gəlin, bunu etiraf edək.
Ki məsəl üçün onsuz da yəni cəmaat hökuməti, o vaxtki hökuməti artıq inam itə-itə gedirdi. Hələ xüsusda ki Kəlbəcər hadisələrindən sonra, Kəlbəcərin işğalından sonra da ümumiyyətlə bir ruh düşkünü və etinasızlıq vardı hakimiyyətə. Bir dəqiqə bir məqamı dəqiqləşdirmək istəyirəm. Yəni o dövrün insanı kimi sözsüz bizim yaşda olanlar, bizdən böyük olanlar bilir vəziyyət necədir, amma gənclər bilmir. Gənclərə deyirlər ki, milli hakimiyyəti deviriblər. Bax, bu bir cümlə ilə gənclərimizin sanki beynini yuyurlar. Bir sualım var, birdən də qeydim var. Sualım ondan ibarətdir ki, gerçəkdən milli hakimiyyət demək olardı mı o hakimiyyətə? Yəni ki, milli hakimiyyət olaraq nə fərqlər var idi başqa hakimiyyətlərdən? Bu mənim üçün maraqlıdır sizin fikriniz. Birdən də, üzr istəyirəm, birdən də qeyd edeyim. Bayaq siz dediniz, mən sizi kəsmək istəmədim sözünüzü. Hmm. 2018-ci ildə Pənah Hüseyn Qurban Məmmədovun efirindən səsləndirdi ki, Sürət Hüseynov baş nazir olduğu dövrdə nə bizim özümüzə, nə qohum əqrəbəmizə qarşı heç bir iş görmədi. Yəni, o bizdən qisas almadı və bunu deyir, biz çox qiymətləndiririk. Düz də Sümənah bəyin nəyi necə qiymətləndirməsi heç gəlsi maraqlandırmır. Çünki o bir şəxs olaraq bu dəqiqə Azərbaycanın taleyində heç bir rol oynaya bilmir. Yəni, Azərbaycanımızın taleyində ümumi olaraq. Amma o bunu boynuna aldı ki, Sürət Hüseynov qisasçıl adam deyil. Onlara qarşı heç bir şey eləmədi. Buyurun, bir sualma zəhmət olmasa birinci cavab verin, sonra fikrinizi davam edin. Birinci, mən deyim ki, sizə Pənah Hüseynovun, belə deyək de, o siyasətçi ki, mən onu heç çox görməmişəm. Amma yenə o birilərindən fərqli olaraq hərdən çıxıb bəzən düz sözlər danışırıq. Yəni, izləyirəm hamısını. Elə o Elçibəyin evini yıxan, mən deyim də, elə ən birinin nömrəli İsa Qəmbər idi. Yəni, o üzr istəyirəm, el arasında ələkçiyə qıl verən söhbət var, ilanı ağı verən. Bax, onlar düzgün olmayan informasiyalar gəlib çatdırırdılar. Nə tər olur ki, demək o kişiyə milli qəhrəman qanun olaraq verilir Sürət Hüseynova. Ona səlahiyyət, prezident səlahiyyət nümayəndəsi verilir. Bütün bu şey adı nədir, korps komandiri kimi elan olunur. Təxmin üstündən bir neçə müddət keçəndən sonra bütün o səlahiyyətlər ondan alınır. Hətta bu, əgər bu adamın sizə qarşı ayrı fikir olsaydı, elə o dönəmdə sizin axırınıza çıxardı da. Bu adam ancaq Elçi bəy, mən sizə deyim, hamımız deyirik ki, içi mən qarşıq, Elçi bəy gözəl insandır. Bəli, mən axıra kimi, ölənə kimi deyəcəm ki, Elçi bəy yaxşı. Amma yaxşı insan olmaq, yaxşı dövlət başçısı olmaq demək deyil. Dövləti idarə eləmək, kütləni, insanları idarə eləmək bu başqa şey. İnsanlar var ki, adıca bir idarəni idarə edə bilmirlər. Bir 10 nəfərə başçılıq edə bilmirlər. O Elçi bəy də o tipli adam idi. O gözəl insan. Onun ürəyini də çıxardı Azərbaycanlara verərdi. Axırıncı tikəsini də Azərbaycana bölərdi. Amma dövləti idarə eləmək onluq deyildi. O özü bir başarmadığı bir şey, ona da inandırdılar sağ solu ki, bəs hər şey yaxşı olacaq. Elə ona sübut olaraq yadınızda ki, 2000-ci ilin o Mir Şahinin o araşdırmasında Kəlbəcər, Qadir ona sualı verdilər ki, Kəlbəcərlər, bəs siz nətər oldu Kəlbəcərin şey qoruya bilməzdi? Deyir, mənə İskəndər Həmidovun Rəhim Qazıyev dedi ki, biz ora başımıza cavab verir. Bu, Ali Baş Komandanın sözü deyil. Mənə dedi, deyil, yəni olmaz axı. Üzr istəyirəm, Rəhim Qazıyevin o vaxtı orduya heç bir dəxli yox idi, amma orada deyir ki, mənə müdafiə nazirim, mənə daxil işlər nazirim, KKB-nin, MT-nin yəni rəhbəri, bunlar mənə söz verdi ki, biz Kəlbəcəri boşaltmayacaq, mən də deyir onlara inandım da, güncü nazirlərim bunlardır, kimə inanmalıydım? Düzdür, elə bir söz olur yəni. O ölkə Ali Başkomandan kimi o pastaya gəlib döyüş nöqtələrində olmalıydı. Getməlidir, gəzməliydi. Hə, indi nətər deyir, olan olub, keçən keçib. İndi biz onsuz da nə qədər bu araşdırmanı, bunu biz ortaya çıxarsaq da hamımız bilirik kimdir. İndi məsələn çox maraqlı da, bunu ən sıravi adamdan, yüksək belə adama kimi hamı bilir. Dünən də bilmirəm, Laf TV-yə siz baxdınız, baxmadınız, orada da bu Əlilər Cəmiyyətinin Azərbaycan sədri yadımdan çıxdı adı, belə hündür, çox yaxşı sözlər danışdı orada. Elə Nəcməddin Sadıqov haqqındadır. İmtihası mənə çox maraqlıdır ki, Nəcməddin Sadıqov, o ruslarda bir söz var, Niutapaymı çılıvı, bu nəsə paplavok kimi bir şeydir, bunu heç kəs
Heç kəs bundan başarmır qardaş. Bunun ancaq Azərbaycan dilində xırdalasan mənası ondan ibarət ki, bu Moskvan adamı da buna demək, əgər heç kəsin gücü çatmırsa bunu götürüb turlamağa. Ən milli düşmənimiz Nəzməddin Sadıqovdur. Bəli, bu çünki Sürət bəyin özünü də üzü qara eləyən, məsələn öz başına, bilirsiniz indi hərbidə hamımız hərbiçilikdə bu korpus komandirinə demək komandir briqada tabidir. Komandir briqadaya komandir polk tabidir. Komandir polka, komandir batalyonlar, o komandir rota belə də çepoçka. Bu öz başına qoşunu çəkir. O 123-cü atıcı alayı çəkir. Bu adama deyə, orada onu divara qoy, güllənmək lazımdır. Sən kimsən, sən kimsən ki sən? Sən bunu məhz komandir korpusa demədən, komandir korpusa deməliydi bunu müdafiə nazirinə, müdafiə nazirinə bunu ali baş komandir deməliydi ki, belə bir, yəni predestikasiya olacaq. Yəni bu ki, arxaya çəkirəm, qabağa irəli çəkirəm. İndi biz şükür Allah'a hamımız azdan çoxdan bilirik, hərbçi ailəsindən çıxmışıq. İndi bunlar olub, keçib. Sadəcə olaraq mən, indi bax bir Qurban Məmmədovlardan çıxır deyir ki, bir tərəfdən hamını bir yerə çağırır, bir tərəfdən də hamını gülləliyir. Bir snayperçi kimi oturur, o deyir, o uşağı deyirlər, pıxıdı. Yaxşı, bəs siz nətər onda, bax mən də Qurban Məmmədova sual edirəm ki, Qurban Məmmədov, bəs nətər birləşək, nətər millət birləşməlidir, əgər deyir ki, Əli Kərimli, yaxşı razıyam, bu vətən xanidir, o birisi sürət pisdir, nə bilim, o birisi, sən də oturmursan İngiltərədə, nətər eləmək istəyirsən burada, nətər birləşmək istəyirsən, siz özünüz birləşə bilməyəndən sonra, yəni müxalifət nədə duram, bu yazıq bu qara cəmat nətər birləşsin, cəmat da qalıb hamısı gözükə döyüb. Mən də şəxsən təklif edirəm bir Azərbaycan vətəndaşı kimi, bir milli qəhrəman mübariz İbrahimov adına cəmiyyətin sədri kimi, nə bilim, bir hərbi ekspert kimi, mən təklif edirəm ki, elə bax, Sürət bəy də millətin qeyrətli oğludur, yeri yəni Qurban Məmmədovun azdan çoxdan dövlət millət qarşısında xidmətləri var və yaxud digər insanlar, və yaxud İqbal Ağazadə, bunlar elə olmazmı ki, elə siz bilincə elə bir birlik nümayiş edətib birləşəsiniz, cəmat da sizin ətrafınızda birləşir. Elə hamı deyir, elə 27 ildə deyirlər ki, o əskini belə sıxan kimi deyirlər, birləşək, amma elə yenə də ortada nəticə yoxdur. Mən buradan salamlayıram mənim cəhbə yoldaşımı, Natiq Mirzəyev qardaş, o da Qarabağ, sən də bayramı təbrik edirəm qardaş, Natiq. Buradan Bakılara da salam söyləyirəm sənin timsalında. Oradan o cümlədən də əslən biləm Gürcüstanlısan, Gürcüstan cəmaatına da özün də kadr ve səfirəmsi zabit kimi də fəaliyyət göstərmişsən, sonra da istifa vermişsən. Sənin də bilirəm ki, o biz sənlə WhatsApp-la görüntülü danışanda elə belə söhbət eləyəndə dünyavi söhbətlərdən dedin ki, bəs o vaxtı mən də bilirəm ki, Sürət bəyə Gürcüstandakı olan Azərbaycanlara həm silah göndərmişdi, həm də insan qüvvəsi göndərmişdi ki, Gürcü tərəfinə danışıb ki, əgərləri bir də buradakı Azərbaycan incisəniz, sizlə artıq başqa cür danışılacaq. Sonra da Sürət bəyə hakimiyyətə gedəndən sonra oradakı adamlara tapşırmış ki, bu barədə danışıq olmasın. Düz deyirəm, bəlkə sizlərəm. Bəli, tamamilə doğrudur. Söz səndədir. Doğrudur, hər birinizi mən salamlayıram. Aleykümselam. Bugünkü silahlı qüvvələrimiz günü münasibətində bütün əməyə keçən hərbiçilərimizin hamısına salam dualarımı yetirirəm. Aleykümselam. Mən özüm də 90-cı ildə 20 yanvar hadisəsində Rus ordusuna xidmət edilmişəm. 20 yanvar hadisəsinin canlı şahidi olmuşam, gözümlə görmüşəm. Əfsuslar olsun ki, bu vaxta kimi də üstündən 30 il keçməyinə baxmayaraq, 20 yanvar hadisəsinin baş vermə əsas səbəbləri bu vaxta kimi də yenə aydın göstərilmir. Yəni, aydın deyilmir. 2 dənə kino çəkiblər, 2 dənə film çəkiblər. Əfsuslar olsun ki, o filmdə 20 yanvar günü Salyan kazarmasında başlanıb əsas, orada nələr baş verib, onlar bu vaxta kimi də yenə cəmaata, ictimaiyyətə çatdırılmır. Nəyə görə ayın 14-dündən Bakı şəhərində nə qədər erməni ailəsi yaşayırdı, hamısını doldurmuşlar Salyansı qazarmaya. Rusiyadan gələn partizan dəstələr, nə bilim, başqa Rus qoşunları. Yəni, bu deyirlər, kino çəkib və intihası 20 yanvar tamam demək olar ki, səhv yazılır. 20 yanvar tariximiz bizim bu vaxta kimi düzgün göstərilmir. Bu belə. Sonra döyüş bölgələrində mən də
Rus ordusu çıxıb gedəndən sonra 92-ci ildə 701 nömrəli briqadaya könüllü olaraq perevod olmuşam. Yəni bəzi zabitlərimiz, Azərbaycanın zabitləri çıxıb gediblər Rusiyaya, ancaq mənə milli qürurum ona mənə yol vermir, çıxam gedəm. Mən də Lasın döyüş bölgəsində 701 nömrəli briqadanın döyüş bölgəsində olmuşam. 2002-ci ildə də təxris olmuşam. Səfər Əbiyev kimi keçmiş müdafiə nazirimizin öz başlanğıclarına mən düzüb tab gətirə bilməmişəm. Əskərə gəlir mənbəyə kimi baxa bilməmişəm. Yəni bu dəqiqə ordumuzda əfsuslar olsun ki, düzdür. İndi deyirlər belə, ancaq vaxt var idi ki, orduda əskərə gəlir mənbəyə kimi baxırdılar. Axı bunu bir dənə fikirləşməli idi ki, biz hərbiçilər, biz elə görmüşdük ki, əskəri atana böyüdür, 18 yaşına çatdırır, verir hərbiyə. Hərbidə onun atası olmalıdır, bölük komandiri, anası da olmalıdır, staşına rotası. Və heç bir əskəri bir-birindən ayrı seçkilik eləməlidir öyle. Yəni belə şeylərə dözə bilmədim, tab gətirə bilmədim. Mən 2002-ci ildə öz ərzəmlə və təqaüdümlə də olma şərtlə təxris olundum, çıxdım. Şahin qardaşımın sözünə qüvvət, həmin 92-93-cü illərdə mən düzdür, borçalıda olmasam da qohum əqrəbələrimin eşliyindən həqiqətən də ağsaqqallar dediyi sözlərdir ki, o vaxtı Sazaqlı kəndi var, bizim Ermənistanla sərhəd olan kənddə. Orada çox ara qarşılıqlar olunmuş və Sürət bəyin özünün ora həm silah tərəfdən köməkdarlığı, həm maddi tərəfdən köməkdarlığı, həm qoşun tərəfdən köməkdarlığı bu olmuşdu. Bunu yəni istisna etmək olmaz. Əfsuslar olsun ki, o vaxtlar həqiqətən də onun böyük təsiri olmuşdu. Orada qonşuda olan ermənilər gücləri tərəfindən bunlar hamısı sakitləşmiş, yəni olmamışdı. Milli münaqişəyə demək olar ki, yaranmamışdı. Yəni onun dəstəsinə, onun köməkliyinlə bunu aydın məsələ ki, cəmatda o vaxt elə silah yox idi. Ancaq silahı bu Gəncə tərəfdən, Sürət bəyin tərəfindən ötürülmüş silahlar ora. Əfsuslar olsun, Sürət bəyin başına bu hadisələr gələndən sonra və cəmatın içində aktiya çaparılmış ki, bu haqda söhbət olunmasın. Və bu dəqiqəndə mən ərəqə saxlayıram, bəzi insanlar, həqiqəti bilən insanlar mənə elə sözlər danışır, deyirlər ki, bizə tapşırılıb ki, belə bir şeylər danışmayaq. Yəni olmayıb belə şeylər. Ancaq əfsuslar olsun ki, bunlar olubdur. Bunu danmaq düzgün deyil. Yəni burada Sürət bəyin boynuna nə borc düşür? Borçalı hara, Azərbaycan hara, Qarabağ hara. Heç deyərdi mən eləməmiş onu. Bu həqiqətdir, bunu yallatmaq olmaz axı. Allah göydən baxır da, bir-birimizi yallasa göydəki Allahı o görür axı hər şeyi. Yəni olubdur. Onun həqiqətən də köməkdarlığı o vaxtı həqiqətən də olubdur. Qaldı belə Sürət bəyin. Mən ən çox hevslənirəm ki, o insanın milli qəhrəmanlığı əlindən alınma. Bəy Şahin qardaşımızın sözünə qüvvət. Necə oldu ki, bütün o boyda döyüş bölgəsinin Salahəddin nümayəndəsi, Qarabağın Salahəddin nümayəndəsi Sürət Hüseynov olur, korpus komandiri olur, bütün tabelinə nə qədər kadr zabitlər olur. Və ondan sonra o adamın başına nə işlər gəlir? Bilirsən, gərək hər şeyi Allahla, insafla danışır, imanını yandırmayasan, bir söz danışan deyil, imanını yandırmayasan. Şəxsən mən o insanı tanımıram, heç onunla bir yerdə xidmət də eləməmişəm. Ancaq mən gedişatdan görürəm ki, bu adam həqiqətən də nə qədər təcrizatla məşğul oldu da, Rusun ordusuna nə qədər silahları hamısını ələ keçirib Azərbaycan ordusuna, o şəxsi istifadəsi üçün o silahları götürmürdü ki. Aydın məsələdir ki, o silahların gücünə bizim nə qədər rayonlarımız azad olundu, nə qədər bölgələrimiz azad olundu. 220 məntəqəni, yaşayış məntəqəsini azad elədilər bir yay hücum kampaniyasında. Bəli, o silah sursat olmasıydı xanım, onu necə eləmək olardı? Təbii. Ya, o təcrizat olmasa, onu necə eləmək olardı? Yəni, bir də onu fikirləşmək lazımdır ki, bu fakt belə, bu real bir şeyə danmaq düzgün deyil, da insafsızlıqdır real bir şeyə danmaq. Yəni, mən razıyam. Bəli? Ona görə biz bugün deyik ki, bax indi Zeynalabdin Tağıyevi nə sən görmüşsən, nə Könül xanım görüb, nə mən görmüşəm. Amma biz onun yaxşılıqlarını Azərbaycan maştabında hələ hamısını bilmirik. Almaniyadan olan o restoran söhbəti də, onu bizim qabiliyyətimiz də öyle, onu Alman deyib ki, qardaş, sizin belə bir adamınız olub, mənlə bu 100 illik müqavilə bağlayıb. Pakistanda da ki, o 300 min vaksin göndərməyini bizim dövlət deməyib. Bunu Pakistan öz tarix kitabına yazır ki, o vaxt Azərbaycanda belə bir şəxs bizə bunu göndərib. İndi biz onun haqqını danaq və onsuz da biz onun haqqını verməmişiz, Zeynal Tağ. İndi bu insan da, bu cəmaat üçün, bu dövlət üçün, bu millət üçün, o da olmaz. Heç deyək ki, Sürət adında bir insan olmuyor. Bu, yaxşı, bəs onda nətər olacaqdı? Onda elə ermənilər gəlib Göygöldə tutacaqdı, o vaxt xanlar biz deyirdik. Gəlib Goranboyu da tutacaqdı. Bu, onun da əsas fikri o üpək yolunu tutmaq idi, o Qazaq-Bakı yolunu. Evet.
Onda nə olası? O vaxtı da öz etiyasını tanımırdı. Sovet hökuməti dağılmışdı, heç şeylər hələ bölgülər yox idi. Yəni biraz insanda insaf deyilən bir şey də yaxşıdır. İndi məsəl üçün nə olsun ki, mən də vuruşmuşam, atam da vuruşub. Mən heç kəsə bunu minnət qoymuram. Nə bir böyük igidlik, fədakarlıq saymıram. Bu mənim vətəndaşlıq borcumdur. O da onu elə hesab eləyib vətəndaş. Amma onun haqqına girmək və o demək ki, sən kim olursan, nə qayıbsan. Özə mən bir şey də deyim ha. O vaxtları bu jurnalistlərin ən çox sevdiyi belə şeylərdir. Belə şeylər görürsən ki, gedib nəsə intervyu alır. Qətiyyən müsahibə verməklə də arası yox idi. Bəli. Özünü heç vaxt reklam eləməzdi o. İndi Goranboyda oğlan var idi, Fikrət. Mən eşitmişdim, o yaralanıb sonradan, bilmirəm indi o sağdır, sağdır, Goranboyda nədir? O ailəsinlə elə bir aralanmışdı. Demişdi, mən getməliyim vətəni qorumağa. Mən də üzr istəyirəm, biraz cızma qara, yəni şeirlik, biraz qabiliyyətim var. O demişdi ki, qaynası demişdi ki, ya ailən, ya Qarabağ, demişdi Qarabağ. Mənə də xahiş eləmişdi, bir qaynama bir şeir yaz, ona da o vaxt bir şeir də yazmışdım. O vaxtı, bu neçə dəfə getdi ailəsinin aradakı 2 gün, 3 gün, mən özüm getmirdim, deyirim subay oğlanım, siz gedin. Neçə dəfə getdi, nəsə bunu qaynası ayırdı, vermədi, bir qızı qalmışdı 3 yaşında. Sonra bu dedi ki, bəs mən öz xalası qızla evlənmək istəyirdi, imkanı yox idi. Sonra uşaqlardan kimsə dedi ki, Sürət bəyə getdi nə? Mən açıq o vaxt Sürət bəyə haqqında heç eləşmir. Bilirdim, amma belə ki, Gəncədən olmağını, belə ki, xeyriyyəçi olmağını bilmirdim. Dedilər ki, bəs Sürət bəy, dedim, Sürət bəy, yəni nə deyir, onun yanına kim gedir? Hamısı, yəni, Namir qayıtmır, hamını kömək edir. Həqiqətən də getdi, o vaxt özə, o vaxt olanlar yaxşı yadında qalar ki, o vaxt toyun qiyməti 25 min rubl, hər rubl dövriyədə idi, Rus rublu. 25 min pul vermişdi, 1000 rubl da vermişdi ki, bunu mən gəlməsəm, mənim adımdan yazarsan, toya yazarsan. Yəni, indi bunu nətər danaq. Yenə deyirəm, o adam Allahın bir dənə nətədir, kibrit qutusu, o deməkdir ki, mən onun haqqını dammalıyam, bunu deməməliyəm. Yenə deyirəm, mənim o adama 2 dənə sualım var. Gərək Bakıya inanıb getməyəydi, yəni Bakıya o mənadakı baş nazir pozdur. Mən elə gəl ki, o müdafiə naziri böyük səlahiyyətlərlə olmalıydı, bütün, onsuz da müharibə dövründə bütün güc naziri ona tabi olmalıydı. İkinci də odur ki, gərək o şey olandan sonra, baş nazir olandan sonra Nəzrəddini məhkəmə vermək lazım idi. Başqa mənim o adama təşəkkürdən başqa heç bir sözüm yoxdur. Yəni, onu da başqalarının da əvəzindən üzr istəyirəm ki, onun haqqını inəyənə kimi danıblar, onu, o da istəyərdi, başqaları kimi gedərdi deyə, Milanda da ev alardı, nə bilim, Fransada da özünə mülk qurardı. Heç nə eləmədi ki, hamısını bu millət yəni, ona görə də elə bizim millətdə deyirlər ki, el üçün ağlayan gözündən qalar. Elə ona görə də bax, bizim də xeyir bərəkətimiz yoxdur, bizim də günümüz, acınacalı günümüz ondan ibarət ki, bizə əl tutub yaxşılıq eləyənlərin arxasında durmuruq. Bəli, bəli, ona görə deyilə, həqiqət incələr, nazik gözə görünməz bir sap olar, kötənə qoşsan da sınmaz. Bu haqq ədalət gəlib çıxır da görürsən, Sürət bəy yenə bugün sağdır. Həbsdə də olsa, həbsdə yasa, acı günlərdə görsə, anını açı çıxır cəmatın qarşısına. Cəmatın, millətin qarşısına bu adam, mən bu yaxınlarda onun bir verilişini izlədim, həmən o borsalı ilə, sadaqlı ilə əlaqədar olaraq, mən onun sifətinə baxdım, həqiqətən də, bilirsiniz, insanın o milli qüruru gərək insanın içindən gələ, o genindən gələ, o insan bu dəqiqəm yenə nə deyir? Yenə deyir birləşək, yenə deyir, məsələn, əsas ən bəlalı yerimiz bizim torpağımızdır, Qarabağımızdır. Mən tam səmimi deyərdim, əgər Sürət bəy Gəncə zonasında qalsaydı, həmin korpusun komandiri olsaydı, biz yenə o torpaqları itirməzdik. Mən həqiqətən, mən səmimi deyirəm ki, itirməyicdə torpaqları. İndi kadrlarda var ki, Nəzmədin Sadıqov nə oyunlar çıxardır orada. Adama bir dənə məmmalı qalan, çox belə qananlıq qalan məsələdir ki, hamı deyir, ziyalımızdan tutmuş, hərbisimizdən tutmuş, hamı deyir ki, Nəzmədin Sadıqov budur. Ancaq yenə bu oturub o vəzifədə. Mənim ordum, mən kimə xidmət edirəm, mən kimə qulluq edirəm. Mənə lazım idi gedib Moskvada o paradı keçirməyə, xanım, mənim Azərbaycan əskərim getdi orada, məsələn, Şahin qardaş. Gəl açıq deyək də, bugün mənim milli bayram günümdür, mənim silahlı qüvvələrim günümdür. Deyirlər, qarantindir, mən razıyam, çıxmasın cəmaat çölə. Ancaq pis mi olardı mənim bir dənə taborum Azadlıq meydanından Azərbaycan əskəri manusunu oxuyuq, bir dəfə o yana, bir dəfə bu yana gələrdi. Biz də ekranlardan izləyərik də onu. Qürurlanardıq da biz də. 4 nəfərimizi qətlə yetirdilər sərhəddə, yüzdən adamlarımız da yıxdılar yerə, amma onu da qoydu əyağını, onları qoymuyor, sənin mənim
Çinimizə qoyurlar. Nə fərqi var o Azərbaycanı yemək. Ondan sonra da gedib orada hərbi paraddan keçmək. Bizim bu qədər onlara elədiyimiz, onların burnundan yazın ruslar. Onlara bu qədər biz həmişə yanında olmuşuq pis günündə. Amma onların bizə verdiyi dəyər bu heç mən şəxsən heç qürur da hissə keçilmədim ki, bizim o adamlar getdi orada. O 75 nəfər ki, getdi qırmızı o meydandan ki, keçdi. Hansı ki, o qırmızı meydan həmişə bizim qanımızı qalxan idi. Bəli. Bəli. 20 yanvarımı kim törətdi? Xocalı faciəmi kim törətdi? Erməni kimdir? Erməni bizim qabağımıza dura bilməz. Gəl, sən bir söhbət eləyək də. Mən getdim, erməni bayrağı da keçdi. Oradan əsgəri keçdim, mənim əsgərim getdi. Keçdim, mən bununla barışa bilmərəm. Bir zabit kimi, ehtiyatda olan bir zabit kimi mən deyirəm, mən onunla barışa bilmərəm. Bir Qarabağ qayısı kimi mən onunla barışa bilmərəm. Qürur duya bilmərəm. Və Facebook-da paylaşanda mən həmişə altta yazmış, mən bunu dəstəkləmirəm. Gəlib 20 yanvar hadisəsini kim törətdi? Həmin Qızıl Ordu törətdi də. Xocalı hadisəsini kim törətdi? 366-cı alay. Kimdir o? Rusun qüvvəsidir. Nəcməddin kimdir? Bəbə Nəcməddin kimlərdir bizləri bu günlərə qoyan elə? Nəcməddin kimlərdir bizləri? Bəlkə də Sürət Hüseynov kimsə olsaydı bu dəqiqə qərargah rəisi biz bu gündə olmazdıq. Torpağımızı itirsək də milli qürurumuzu qoruyub saxlamış olardıq da. Milli qürurlarımız gedib əldən. Bəlamız odur. Bizim ən böyük bəlamız odur bu dəqiqə. Milli qürurdan biz danışa bilmərik axı. Milləti necə təhqir elə? Millət nə günə qaldı? Bu gündən ötəri gördük. Bu gündən ötəri bu Azərbaycana can verdik. Şahin qardaş mən səhvimi deyirəm. Keçən dəfə dedim mən. Tək ki biz elə döyüş bölgəsində şəhid olardıq bu günləri görməzdik. Heç meydimiz tapılmazdı. Əsir olardıq. Əsir olmağıma razı idim mən ermənilərdə. Ancaq bugünkü Azərbaycanda yaşamaq istəməzdim mən. Bəli. Mənim bir qürurumuna toxunur axı. Nəyə görə? Nəyə görə mənim millətim başqa millətin qarşısında başa çağ olmalıdı? O 21 mayda ki ermənilərin o bizim hamımıza o belə bəli. Da ifadə eləmirəm də. Yaramızın üstünə duz tökdülər də bizim. Yaramızın üstünə duz səpdilər. Yox, hamımızı qırdılar, hamımızı sındırdılar. Heç ermənilər bizi ruslar ilə sındırmamışdı, amma o hərəkətlə bizi sındırdılar. Yəni bəli. Heç bizim nə səfiri divara qovub güllənənəsiz, həm xarici işlər naziri divara qovub güllənənəsiz, həm müdafiə naziri. Çünki indi durur müdafiə naziri gör nə deyir. Kommentariyalarını oxuyuram. Deyir siz nə danışırsınız deyir. Biz orada deyir şey keçdik, nə deyirlər Azərbaycan dilində, hərbi tərbiyə keçdik deyir. Deyir, onlar ermənilər nətər lərziyə düşmüşsə deyir, Amerikaya şikayət edən, Fransiya, əkül sənin kişi başına. Elə də yazmışam kommentariyada. Onda sən elə o Elman Nəsirovla sənə nə fərqin? Elman Nəsirov deyir ki, biz ermənilər deyir nətər qorxursa Paşinyan deyir, səngərdə başın əyə gəzirlər. Əkül sənin də o deputat başına ki, erməni istəyir belə gəzsin, istəyir belə gəzsin. Faks bizim torpağımızda gəzir. Onun nə tər gəzməyi önəmli deyil. Erməni şikayət elədi, erməni belədi. Sən nə edin? Səfər Əbiyev həmişə söyürdü. Səfər Əbiyev heç olmasa qoymadı ki, o havadan şey istifadə eləsinlər. Sən nə edin bəs? Bax, bugün ordumuza o günü qəhrəman müəllimi, o polkovnikin çıxışını Şahin bəy siz də qulaq asardınız da. Ordumuzda baş verən hadisələri də təsəvvür elə ordunun bayovo texnikanın təchizatını lazım olan şeyləri Kitayə sifariş verirlər. Orada qustar üsulundan hazırlanmış gətirib onu texnika istifadə edir. Yəni sabah döyüş bölgəsində o texnika sıradan çıxacaqdır. Bu nə deməkdir? Yəni bizim ordumuzun içində dəhşət, dəhşilik keçinməlidir. Milli qüruru insanlar, milli əqidəsi olan insanlar oturmalıdır orada. Vətənini, millətini sevən insanlar oturmalıdır orada. Yəni sizə bağışlayım, yəni, üstü bəzək, altı təzək olmalıdır elə axı. Olmaz. Nə qədər general verməli? Kabinetdə oturub medal verirlər, qramota verirlər. Kabinetdə hansı otura-otura, hansı o şərəf ordeni alıb taxırlar çiyinlər, yaxalarına? Döyüş bölgəsində qalan zabitlər, aylarla ailəsini uzun görməyən zabitlər, onlara niyə vermirlər? Döyüş bölgəsindən çıxan zabiti gətirib qoymaq lazım qərargah rəisini. Deyir, mən də çıxmışam. Hamımız deyir, ziyalımız deyir, şairimiz deyir, jurnalistimiz deyir, qazilərimiz deyir, bütün hərbçilərimiz deyir, Nəcməddin Sadıqov budur. Axı, nədir səbəb? Səbəb, bir zaman bilməli, səbəb nədir Nəcməddin Sadıqov? Nəsə cəmat onu xalq məhkəməsə verməli, xalqın qarşısına çıxmalı Nəcməddin Sadıqov. Çünki 92-ci ildən bu adam bu oyunların içində olubdur. Bax, nəyə görə Orucovlar qardaşı, Telman Elbruz Orucovlar qardaşı çıxdılar, bildirdilər öz fikirlərini, yəni bütün o vaxtı səlahiyyətli şəxslərin hamısı dindirilməli, dindirildi. Hamısı özünə görə öz cəzasını düzgün və səhv deyənlərə mənə aldılar.
Aydın məsələdir ki, ərtuslar olsun ki, düzgün olunmadı bu. Axı, nəyə görə Nəcməddin Sadıqov da bu vaxta kimi birdən mübahisə götürülmür? Nəyə görə? Səbəb nədir? Radikal Sadvar qrupasına görə? Sadvar istər ayağa durar radikallar ona görə? Yox, buna görə. Həqiqə ona görə. Çünki nə lazım? Olmaz axı. Azərbaycanda yaşayan bütün etnik qrupalar ermənilərdən başqa hamımız qardaşıq biz. Milliyyət mənsubiyyətinə asılı olmayaraq. Türk, Ləzgi, Tat, hamımız qardaşıq. Hamımız ona görə biz Azərbaycanıyıq. Ancaq bu Sadvar məsələsi Şahin qardaşı. Nə vaxt yarandı? Sadvarda yadında gəlirsən. Nəcməddin gələndə yaramadı qardaşı. O Nəcməddin əlinə yaranmadı. Onlar, o da Nəcməddin nə tər ki Moskvanın bir aləti kimi, o Sadval da Moskvanın bir alətidir. Sadəcə o Moskva durub onun arxasında qoymur ki, onu icazə vermir orunda tərpətməyə. Belə çıxır ki, dünən də o Laf TV-də o yaxşı da izah verdi. Dedi ki, yüksək, ən yüksək general rütbəsində olan insanlarda dedi, sıravi olan insanlarda hamısı bilir ki, Nəcməddin kimdir. Amma onu bir gözə görünməz əl, başının üstündə sıral var, çiynində əl var, ona dəymək olmaz, toxunulmaz şəxsdir. Ona görə də bizim heç bir, mən şəxsən açığı dünyanın 8-ci möcüzəsi kimi baxaram ki, əgər biz bu cür minvalla Qarabağ azad olunmasa, Qarabağ belə azad olunmaz. Danışıqlar masasından Qarabağ azad olunmur. Xeyr, həmən biz birinci öz içimizi təmizləməli, öz Bakımızı. İçimizdə damarına təmiz qan axmayan, təmiz milli vətən sevgisi olmayan insanlar hamısı oturub rəhbərsizdə. Onlar təmizləməli, Şahin qardaş, sənə qurban olub. Könül xanım, onlar təmizlənməsə qeyri-mümkündür. Birinci içimizə onlar təmizlənməli. Məsələn, deyirlər ki, bizim prezident bilmir, görmür. Ax, prezidentin MTN-i var. Təhkəzə, bunu araşdırsın da, tarixini araşdırsın, sən kimsən, gəlib oxumusun bu postda. Biz deyirik də, bir araşdırma aparsın da. Aparsınlar da, aparsınlar, biz nə istəyirik? Millət təqib edir, tövbə millət da, heç kim qorxur, heç cəmatın gözü qorxur, mitinga çıxma, cəmat öz-özünü yandırıb öldürəcəkdir. Özü-özünü yandıracaq, millət bir-birini qıracaqlar, bir-birini yiyəcək millət, o həddədir Bakı bu dəqiqə. Da dövlətdə güc çatmır, polisə güc çatmır, heç elə bilmir. Qadənə kim vururlar kəlləsindən. Ancaq elə bir vəziyyət çatacaq bu yaxınlıqda, cəmat qonu qonuşub bir-birini öldürəcəkdir. Deyir, ən qorxulu insan heç nəyi itirməkdən qorxmayan insandır. Xalq artıq o yerə gətirilib, çıxardılıb ki, itirəcək heç bir şey qalmayıb. İtirəcək heç bir şey qalmayan insan da bəli, ayağa qalxandan sonra bu dövlətin sabahı nə olacaqsa düşünmək belə qorxunçdur. Uduzan yenə Azərbaycan dövlət olacaq. Bəli, və mən ən çox burada günahkar sayıram, ən böyük günahkar Qarabağ qaçqınlarının. Çıxırlar, ev davası döyürlər. O günün yenə dünəndir, Sırahan idi. Çıxırlar ki, mənə ev vermirlər, mənə kötaqlı vermirlər, üç otaqlı vermirlər belə. Xeyr, almayın evinizi. Sizə verilən yardımdan imtina 51 ay deyin, dədəmizin qəbrini istəyirik. Dədən qəbir ruhu səni çağırır da. Sən burada bu evdə xeyr tapmayacaqsan, sən burada xoşbəxt ola bilməyəcəksən. Səni bu dünya malı yallatmasın. Yalvatmasın səni bu dünyama. Laçınlar, Kərbəcərlər, biraz Şuşallar çıxmış. Kəsdə atan qədirini istə. Şəxsən mən özümdən deyirəm. Bəli, onların içində də var. Həqiqətən bizim o əqidə qardaşlarımız var, vətənpərvər qardaşlar. Hamısını demək olmaz, hamısını şamil deyilir. Ancaq asmalı kütülə onlardır. Mənim işğal olmuş rayonun icra başçısı nəyimə lazımdır? Bəli. Mən də onu anlayabilirim. Ona ayrılan maaşını niyə verirsən ona sən? Vermə də onun 200 minin maaşında gəzirlər. Araşdır da bir Şuşalı o icra hakimətdir. Hamısı da vəzifədə baxırsan ki, oturublar ha. Bir bunların kimliyini araşdırın da. Kimliyini araşdırın bir kimdir? Hansı xidmətə qulluq edir? Nəcədir bu? Nə qədər rayonlarımız bizim işğal altındadır. Hər rayonun icra başçısı, hər rayonun icra başçısı, müavini, nə bilim, nəyi, nəyi. Bir dənə təşkilat yanasının qaçqın qutarı getəmsin o altında. O bir də pullar da giydir hamısı. Olmaz belə şeylər. Və qaçqınlardan bir dənə xahişim var. Qeyrətə gəlsin, o qeyrətə gəlməyənlər, ha. Qeyrətə gəlməyənlər, qeyrətə gəlsinlər, buradakı evlərdə imtina eləsinlər. Dövlət verdiyi yardımdan imtina eləsinlər. Desinlər, dədəmizin qəbrini istəyirik. Babalarımızın, anamızın, qardaşımızın, bacımızın qəbrini istəyirik. Bəli, mən bunu deyirəm. Olsa bəlkə də nəsələ irəliləyiş olar, kütlə qalxar ayağa. Bilmirəm, sizin xəbəriniz varmı? Cəmal Əhmədov Facebookda bir ara bir kampaniya başladı. Birinci dalğası 2 il bundan öncə oldu, 2018-də. 2020-də də ikinci dalğasını başladı, amma səsinə səs verən olmadı. Özü Ağdamlıdır, bəlkə də tanıyarsınız Cəmal Əhmədov.
Hə, o yurda qayıdış deyə bir hərəkət başlamışdı. Öz Ağdamlılarına da və ümumən bütün Qarabağlılara da müraciət elədi ki, səsimə səs verin. Gəlin, yığışın, hamımız bir yerdə sadəcə olaraq gedək, öz torpağımıza gedək. Yurda qayıdış, bir şey ki, bütün beynəlxalq təşkilatlar bizi müdafiə edir, bir şey ki, bizim hüquqi, yəni haqqımızdır öz torpağımızda yaşamaq, bir şey ki, biz bu torpaqların gerçek sahibləriyik, sadəcə olaraq hər şeyi buraxaq, sadəcə, qayıdaq torpağımıza. Səsinə səs verən yoxdur. Dərd budur. Oldu, səsinə verən oldu o vaxtı. Demək ki, mən o söhbətlərin içindeyim. Sonra, əvvəl Ağdamda deyildi, sonra yeri dəyişildi, dedilər Goranboyda yığış olacaq. Bu artıq bir 5-4 gün qalmış bölündü, dedilər siz bu Gəncə Göygöl rayonunda olanlar Göygöldə yığışsın, nə bilim, filan kəslər filan da. O cəhət cəmatda bir növ elə bir ki, belə şey yarandı. Gələn olmuşdu, amma elə də böyük kütlə şəklində gələn olmamışdı. Ümumiyyətlə, mənə elə gəlir ki, elə lazım deyil. O düzgün yoldur. Düzgün yol odur ki, belə elə o vasitənə konkret bir məsəl üçün deyək ki, heç Bakı da lazım deyil. Məsəl üçün elə lap Gəncədəmi, lap Ağdamdamı, konkret bir yerdə, çünki bütün bu ərazi bu tərəf, Azərbaycan qərb bölgəsindən gelib də, elə orada yığışmaq lazım idi, Bakıdakılar da gəlsin və bir yürüş kimi deyirsiniz, yürüş kimi, tələb kimi deyirsiniz, tələb kimi. Bu da bir şey yoxdur ki, böyük bir insan ölümü yoxdur ki, qardaş, mən torpağıma istəyirəm də, mən ayrı şey istəmirəm səndən ki, mən istəyirəm ki, ancaq torpağıma qalb. Yəni, bunu dəfələrlə bunu tələb eləmək lazım idi ki, bunu dünya ictimaiyyəti də, bu dünya jurnalistləri də, nə bilim, görsünlər ki, bir cəmat torpağını istəyir. Birincisi, bu mütləq formada oturaq davamlı aksiya olmalıdır. Oturaq o mənada ki, yəni bir dəfə yığışdıq, sonra dağıldıq, getdik evimizə, elə olmaz. Ona deyil, elə bir problemi həlləmək mümkün deyil. Ən azı ora yığılan adamlar tələblərini qoyub və tələbləri həll olunana qədər oradan getməməlidirlər. İkincisi də buna dövlət şərait yaratmalıdır. Təəssüflər olsun ki, dövlət buna şərait yaratmır. Yəni, problem bundan ibarətdir əslində. 1992-ci il döyüşləri haqqında danışmaq istədiyiniz bir şey varsa, məmuniyyətlə sizə qulaq asardım. Və bir-iki sual da var ki, istəyərdim o suala cavab verim. Şakir bəy bizə qoşula bilmədi. Mənə də WhatsApp-dan yazdı ki, heç cür Skype-ı yükləyə bilmir. Qoşula bilmədi. Onun da bir sualı var idi ki, məmuniyyətlə biz o sualı müzakirə edəcəkdik, cavabını tapacaqdıq hamımız bir yerdə. Yəni 92-ci il haqqında, yay hücum kampaniyası haqqında danışa biləcəyiniz, danışmaq istədiyiniz bir şey varmı? Bəli, 92-ci ildə mən 701 nömrəli briqadada Laçın rayonunda olarkən həqiqətən şahidiyəm ki, mən Qosaz dağın dəhliz, Laçın koridoru deyilən dəhliz, Ermənistanla Qarabağa gedirən yolu bizim Azərbaycan ordusu 701 nömrəli briqada aldı. 130 nəfər şəhid verdi, 250 nəfər yaralandı, o koridor alındı, Laçın dəhliz deyilən koridoru alındı. Mən bunun canlı şahidi olmuşam. Yəni bizim ordumuz o vaxtı başqa bir milli ruhdaydı, başqa bir gücdəydi. Həqiqətən də biz, mən şahid olmuşam, bağışlayın, uzun qulaqlarla sinərədi qaldırırlar yuxarı. Yəni, millət hamısı dırnağınla, çişinlə ancaq çalışırdılar ki, irəliyə, irəliyə. Və həqiqətən də nail olduq onu biz. Məsələn, mən 92-ci ildə Laçın bölgəsində olanda mən onun canını şahid olmuşam, gözümlə görmüşəm ki, həqiqətən də bizim ordumuz, bizim Azərbaycan əskəri nəyə qadir olubdur. Və böyük əfsuslar olsun ki, heç nə olmadan o boyda o alınan yol tamamilə Laçın rayonu demək olar ki, müharibə olmadı, boşaldıldı ora. Və həmən o boşaldan əmri verilənlər bu vaxta kimi məsuliyyətə cəlb olmayıb da insana təsir edən elə şeylərdir. Milli torpağımı satanların bəziləri belə pismasın, milli qürurla danışırlar, belə başqa-başqa hərəkətlərlə danışırlar, başqa vəzifələrdə otururlar. Deyir, Nəcməddin kimsələrin hamısının əlaltıları da. Yəni, bizim bu 92-ci ildə müharibə başlanandan düz 94-cü ilə kimi, ateşkəs olan vaxta kimi, bütün o müharibə zonasında olan o böyük rütbəli zabitlər hamısı bir-bir dindirilməlidir. Nəyə görə birini dindirirlər, bu birisini dindirmirlər. Və bütün günahı da hamısını atırlar o yazdığın adamı olmanın üstünə. Olmaz axı elə şeylər. Mən onu deyə bilərəm ki, Könül xanım,
92-ci ildə biz Gülüzcədə olanda demək orada demək müəyyən müddət biz hələ pozisiyalara gedirdik. Yəni hücumda əməliyyatına iştirak eləmirdik. Sonradan o artıq Ağdərə üstünə hücuma gedəndə o vaxtı sonradan Rüsurət bəyin çıxışından mən bildim ki, sən demək Kost yaymış. Mən elə bilirim ki, rəhmətli Vaqifdir. Sən demək Vaqif ona qədər şəhid olmuşdur. Çünki o vaxt söz gəlir ki, o deyəsən əsir düşüb ilə belə. O Ağdərə əməliyyatında, yəni gözümün qabağında olan səhnələrdir. Yəni çox mən deyərdim ki, öz dövrünə görə, yəni Azərbaycanın nətər deyimi, o təcrübəsizliyinə görə çox yaxşı plan hazırlamışdı. Çox gözəl də həyata keçdi. Demək ondan sonra həmin gün təxminən 2 gün yarımda belə 2 gün yarımdan sonra bizi gecələ ki apardılar, atdılar bizi şeyə, o kəndlər, dağ kəndlərinin əsgərlərinin. Artıq orada düzü biz hiç bilmirdik ki, sağımız kimdir, solumuz kimdir. Çox yəni mütəşəkkil deyildi. Yəni biraz qarışıqlıq idi. Sonra səhər gördük ki, bizə yemək gətirən yoxdur. Rasiyayla müraciət olundu ki, bəs Uzundəriyə. O vaxtı da Altay Mehdiyevdi, mayor idi. İndi general mayordur. Elxan Orucov da bizim kambriq idi, 708-in. Müraciət oldu ki, bəs biz burada təhsilatsız qalmışıq, yemək içməksiz qalmışıq. Buradan da sözlərin istifadə edib, bizim o tankist var idi. Maşlağadan Kamil, ona salamlayıram, əgər nətər deyir, sağdırsa, bəlkə başqa döyüşlərdə nəsə. Bir də Sumqayıtdan BMP Süran var idi, Salih. Çox mərd belə, cəhərli oğlanlar idi, yaxşıda meyxana deyirdilər. Demək, orada onlar da şahiddir ki, biz neçə dəfə yemək dedilər ki, yol minalanıb biz gətirə bilmərik. Yəni, belə şeylər də vardı. Yəni, haradasa başa, mən amma başa düşürməyən oldu ki, səhv eləmirəmsə, sentyabrın 16-sı idi, 92-ci ildə. Rəhim Qaziyevin ki, əmri çıxdı, könüllü dəstələ buraxılsın. Mən razıyam ki, könüllü dəstələr içində özbaşınalıq eləyənlər olub. Bu, hər bir dövrdə, hər bir vaxt olur. Amma sən bundan ötəri o boyda elə döyüşən də elə qrup bazaxılat kimi idi, hamısı könüllər idi. Kənd alanlar hamısı könüllər idi də. Sən əgər o qanunu pozanlar var idi, bir iştirak cərimə batonu yaradardın, ikisinin üçünü, beşini vurub güllələyər, niyə türməyə salardın, o birilər də yerini bilərdilər. Amma onu buraxıb, təcrübəsi olmayan, mən üzr istəyirəm, mən də o yaşda olmuşam, çayxana uşağı, yəni 18-19 yaş uşaqları gətirib posta qoymaq, bir 3-4 sənayə atan kimi postu qoyub qaçdı, torpaqlar da getdi, ən çox da bizdə Azərbaycanda ruh düşünü düşdü, bax bu Kəlbəcər gedəndən sonra. Çünki bizim ondan sonra strateji bir dənə ən rayonumuz Kəlbəcər idi. Xocalı getdi, Şuşa getmişdi, Laçın getdi, Kəlbəcər də gedəndən sonra da artıq bizim bu yüksəklik baxımından hər şeyimiz getdi. Yəni biz çox çətin vəziyyətə düşdük. İnsanlarda da, yəni mülki əhalidə də yüksəkliyi aşağıdaydı. Orada uşaqlarda, indi demirəm hamı haqqında döyüşdülər, amma çox qismində düşdü. O elə bir vəziyyətə gəldi, çatdı ki, orada artıq mən olum, mənim dədəm olsun, Sürət bəy olsun və yaxud digər kim o gəlsin, artıq insanlarda belə nətər deyim, toparlanma, inamsızlıq yaranmışdı. Ona görə də o silsilə ki, rayonlar ki, getdi, bax, onun hamısı nəticəsi idi. O dönəmdə də ki, bu Elçi bəyin qaçmağından, kələkə qaçmağından da o bahanə gətirib uşaqlar, xalq cəbhəsinin uşaqları da qoyub postu çıxıb gəlmişdilər, Bakıya öz evlərinə çıxıb getmişdilər. Çünki vahid komandanlığı yox idi. Sürət bəyə də uzaqlaşdırılmışdılar, o qarşılıqdan istifadə edib. Könüllü batalyonu çıxandan sonra erməni də rahatçılığından gəldi, girdi. Füzuliyə də, Ağdama da, Zəngilana, Cəbrayla da, belə də. Sonra da ölkə rəhbəri dedi ki, bunu mən siyasi yolla qaytaracağım. Bu da artıq 27 ilə yaxındır ki, biz siyasi yolla bunu qaytardıq. Hələ də qaytarabildik. 27 ilə torpaq qayıtmır. Torpaq, mən başa düşürəm, mən o vaxt dəstələyirdim hökumətə nə mənada. Çünki ruh üçün var idi, silah təhsilatdan zəifçilik var idi. Mən də deyirdim ki, yəqin bunlar 2-3 il hazırlıq işi görürlər. Yəni bir hazırlaşıb, büyüdü hücuma. 10 il olar da, 10 il, patolog 10 il. Atam da o fikirdə idi. Amma atam başını tutub evə gəldi, dedi ki, 94-də o ruhsuz Murovdaq əməliyyatı olanda, atam dedi, bunların şu gətirmir, başı gətirmir bunların ki, yəni Murovdağı
yayda orada pencəsiz, sivitesiz durma olmur. O kışın oğlan çağında yanvar ayında orada elə bir Sibirdir. Bu Ağdam, Ağcabəd 400 deyəsən ki, burada dözmək mümkündür. Orada uşaqların çoxsa elə o doğunub orada. Mən şəxsən özüm 58-də, mən o vaxt Kamenatskan vizotda artıq şey, arxa cəhv kandası vizotdaydım. Yəni bizim işimiz rəhmətə gəlir, şəhidləri gətirmək, onları yumaq, bastırmaq, yəsinə təhvil vermək. Yəni belə işlər idi. Gedib elə 58 nəfər Lənkəran uşağını gətirdi ki, donublar. Heç bax, cavan uşaqlardı, elə nə tər qalıblar, o vəziyyətdə də qaz 66-larını gətirdi. Yəni bu 92-ci illərdə bax belə bizim, mən deyərdim ki, bizim ölkə rəhbərliyinin yaratmaz siyasəti oldu ki, onlar, yəni açığı yaratmaz oldu. Yaradılan siyasət olsaydı, yəni bu həddə gəlib çatmazdı. Qardaş qardaşa qarşı çıxmazdı. Yaratmaz siyasət oldu. Onun sağ, sol, sağ dişləri, sol dişləri, nə bilim, vəzir vəkilləri, əyanları ona elə informasiya gətirdilər, ona da təzik göstərdilər, o da müəyyən qərar verdi. O qərar da nətər deyir, daha pis nəticələr gətirdi. Axırda nəticəsi oldu ki, özü də tərk elədi, Ali Başkomandan qoydu cəmatı, qaçdı getdi şeyə, dedi mən gedirəm dədə yurduma. Getdi o sözü orada da, sonra da yenə də o əyan əşrəflərinin sözü ilə dedi ki, indi Allah rəhmət eləsin, dünyasını dəyişib, dedi ki, bəs mənə, mən şeyə görə, mənə qiyam qaldırdılar. Qiyam qaldırıblar, lap qaldırıblar deyək ki, niyə sən tərk edib gedirsən ölkəni, cəmatı ara qoyub gedirsən? Onda belə çıxır ki, əgər Sürət bəy, əgər Kürdəmirə kimi gəlib sən qaçıb gedirsənsə, erməni onda gəlib yevlaxa çatsaydı, sən onda çoxdan artıq Türkiyəyə qaçmış olardın. Onu dəqiq dediniz. Mən o 18 yaşlı uşaqların çağrılması ilə bağlı bir məqamı qeyd eləmək istəyirəm. Bəli, iki dəfə Azərbaycan ordusunda bu səhvə yol verilib. Biri 1992-ci ildə Rəhim bəyin dövründə ki, o əli silah tutan artıq Sovet ordusundan hər hansı bir təcrübə yığan insanları buraxıb və onların yerinə 18 yaşlı çağırışçıları çağırıb və onlardan ordu yaratmağa çalışıb. İkinci dəfə də 93-cü ildə. 93-cü ildə də yenidən, yəni hakimiyyət dəyişikliyində eyni hadisə baş verdi. Onlar yenidən könüllüləri buraxdılar və 18 yaşında uşaqları topladılar. Sonra da bildiyimiz kimi Murov dağ əməliyyatında hamısını çıxartdılar, dağa don vurdu bu formada. Sonra siz bayaq bir sual verdiniz. Hər halda Sürət Hüseynov burada deyil, amma mən bu tarixi araşdırdığıma görə və Sürət Hüseynovun da fəaliyyəti məhz müharibə tarixi ilə üst-üstə düşdüyünə görə mən deyə bilərəm, aferə bilərəm ki, o niyə görə başnazir postuna razılıq verdi, getdi. Birincisi, onu qeyd edeyim ki, Sürət Hüseynov onsuz da başnazirin müavini idi həmin dövrdə, yəni artıq Elçi bəyin dövründən daha doğrusu. Sonra Azərbaycanda demək olar ki, Kürdən o tərəfə böyük bir ərazinin prezidenti demək olardı ona. Çünki prezidentin fövqəladə səlahiyyətli nümayəndəsi. Yəni ki, prezidentdən icazə almağa ehtiyacı yox idi. Hər hansı bir qərarı öz başına orada verə bilərdi. Yəni, bu qədər böyük səlahiyyətlər olub onsuz da onun əlində. Baş nazir postuna niyə getdi? Niyə getməsi çox önəmlidir. Heydər Əliyevlə onların danışığında, Heydər Əliyev Gəncəyə gələndə, onların ikisinin arasında olan danışıqda söhbət belə olub ki, Əbülfəz Əliyev, yəni o dövrü yaşayan bizlər onu bilirik. İndi mən də elə çox, yəni yaşca böyük olmamışam. Amma ən azından ağlı kəsənlər hamısı bilir o hadisələri. Amma gənclər bilmir, heyif ki, gənclər də aldanır, qurbanı olur təbliğatın. O vaxtı gerçəkdən hakimiyyətdə çox böyük bir problem vardı. Yəni, hakimiyyətsizlik problemi vardı Azərbaycanda, daha doğru desək. Və Heydər Əliyev Sürət Hüseynova deyib ki, Əbülfəz Əliyev deyir ki, mən Pənah Hüseynlə və İsa Qəmbərlə bacarmıram. Və bu prezident kürsüsündə oturmaq istəmirəm. Mən bunu buraxıb gedirəm. Səni çağırmışam, gəl bu dövləti, bu milləti xilas elə, bu vəziyyətdən çıxar.
Və Heydər Əliyev onun ardınca da deyib ki, mən tək bacarmaram. Mən bunun siyasi tərəfini həll eləyəcəm. Mən siyasəti bacarıram. Sən də müharibəni bacarırsan. Mənə Qarabağ müharibəsini uğurla başa çatdırmaq üçün sən lazımsan, sənə ehtiyacın var. O da bütün hər şeyi bir kənara qoyub razılaşır, deyir ki, hə, mən razıyam, amma danışıq bundan ibarət olur ki, mən bütün güc nazirliklərini verəcəm sənə, sən böyük bir səlahiyyətə malik olacaqsan və heç kəsin maniyası olmadan müharibəni başa çatdıracaqsan. Bu üzdən Sürət Hüseynov baş nazir postuna getməyə razılıq verir. Yəni, sizlər də bilirsiniz ki, o vaxtki, yəni, indiki vəzifə ilə, yəni, gənclər çox vaxt səhv salırlar ki, yəqin bu vəzifəyə pula görə gedib, amma o vaxtki vəzifədə o, onsuz da biznesmen idi, onsuz da böyük fabrik sahibi idi, kütləvi, yəni, pul, mal sahibi idi, onun mal, pul üçün vəzifəyə getməyə ehtiyacı yox idi. Yəni, sualınıza ümid edirəm, dolğun cavab verə bildim. Yəni, baş nazir postuna niyə görə razılaşıb? Bu qədər. Başqa bir demək istədiyiniz bir şey varsa, buyurun. Valla, bizim uşaqlar çoxdur. Yəni, cəmiyyət üzvlərindən. İndi Natiq bəylə biz cəbhə yoldaşı olsaq da, yəni, heç birimizi şəxsən tanımırıq. Yəni ki, belə görüşümüz olmuyor. Bir vətənpərvər bir başqa bir qrupda biz orada tanış olmuşuq, yəni birimizə bələd olmuşuq və orada söhbət əsnasında məlum olub ki, onun da bildikləri var və biz demək olar həmfikir adamları. Mən də dəvət elədim, məmnuniyyətlə dəvətimi qəbullədi. İndi Şakir bəy bizim cəbhə yoldaşımdır, həm mənim, həm də ki cəmiyyətimizin üzvüdür və gələcək görüşlərimizdə başqa mövzularda toxunarıq. İnşallah. Onu biz elə bizim çünki bunu biz açmasaq, biz deməsək kim deməkdir? O vaxtın şahidləri biz olmuşuq. Bəli, elədir. Buradan da bütün bir daha Azərbaycan xalqının hamısını, hansı ki bizim Azərbaycan ordusunda əməyi var, Azərbaycan ordusunu sevir, inanır, onların hamısına bayramı təbrik edirəm. Hər birinizə can sağlığı arzu edirəm, hər birinizə zəfər arzu edirəm və layiqli, ədalətli bir həyat yaşamağı arzu edirəm. Amin inşallah. Amin. Amin Allah. Amin Allah. Sizə də Könül xanım efir vaxtı elədiyinizə görə və sizi izləyənlərin hamısına da salam göndərirəm. Natiq bəy, sizin deyəcək bir sözünüz var mı? Mən də Şahin qardaşımızın sözünə qüvvət, sözünə qoşuluram. Bütün silahlı qüvvələrimizin yaranmasında əziyyəti çəkən bütün qardaşların hamısına təşəkkür bildirirəm. Dünyasını dəyişənlərin hamısı müqəddəs ruhlar qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütöv, müstəqil, milli Azərbaycan naminə. Allah o günü bizə göstərsin. Allah o günü görməyə bizə nəsib eləsin. İnşallah. Mən 100% əminəm ki, o günə az qalıb. İnşallah. İnşallah. Yaşasın Türk dünyamız, Türk dünyamız. Biz Türk olaraq Türk dünyamızı həmişə dəstəkləməliyik. Abdullahlardan, Ruslardan, Farslardan bizə dost olmayacaq. Olmayıb, olmayacaq tarix boyu. Orası elədir, amma Orası elədir, amma biraz azərbaycanlı olaraq bu məsələyə yanaşsaq, biz türkliyimizi əlbəttə ki, bununla qürur duyuruq, o sözsüz. Amma biz azərbaycanlı olaraq Azərbaycanda yaşayan bütün millətlərlə bir yerdə bu dövlətin sərhədlərini də bərpa eləyəcək inşallah və bu milləti də xoş günlərə çıxardacaq inşallah. İnşallah. Oldu, tamaşaçılarımla da sağollaşıram, sağ olun. Sağ olun. Sağ olun.